İslam Əməkdaşlıq Təşkilatının baş katibi Yusuf bin Əhməd Əl-Usaymin ilə keçirilən birgə mətbuat konferansında çıxış edən Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramov deyib ki, hərbi əsirlər mövzusu artıq həllini tapıb və bu mövzu bağlanıb. Modernazın məlumatına görə, nazir bildirib ki, Azərbaycan beynəlxalq münasibətlərdə öz məsuliyyətini dərk edir. 10 noyabr bəyanatından sonra da Azərbaycan öz məsuliyyətli mövqeyini sərgilədi. Azərbaycan tərəfi 10 noyabrdan sonra Ermənistana 70-dən artıq hərbi əsir verdi. Ermənistansa Azərbaycan tərəfinə 12-yə qədər hərbi əsir qaytarıb. Hazırda Ermənistan tərəfindən qaldırılan məsələ 10 noyabrdan təqribən 1 ay sonra yaranan bir məsələdir. 10 noyabr razılaşmasına əsasən Azərbaycanın nəzarətində olan ərazilərdə Ermənistan hərbiçilərinin yerləşdirilməsi, təxribatlar törədilməsi nəticəsində 4 Azərbaycan hərbiçisi həlak olub, 1 mülki şəxs yaralanıb. Nazir qeyd edib ki, Azərbaycan tərəfindən aparılan əməliyyat nəticəsində ermənilərin həmin qrupu zərərsizləşdirilib və 62 nəfər tutulub. Aparılan istintaq nəticəsində həmin şəxslərin 26 noyabr tarixində Azərbaycan ərazisində yerləşdirilməsi öz təsdiqini tapıb. Onlar demək olar ki, hamısı Ermənistandan olan insanlardır. Azərbaycan qanunlarına əsasən həmin insanlar cinayət əməli törədiblər. Şəxsin hərbi əsir adlandırılması üçün hərbi əməliyyatlar olmalıdır. Lakin bu olmadıqda onları terrorçu adlandırmaq olar. Azərbaycan bu barədə beynəlxalq təşkilatları məlumatlandırıb. Biz bununla bağlı beynəlxalq təşkilatlara müraciət etmişik. Bu əməllərin regionda təhlükəsizliyə ciddi təhdid olduğu və bununla bağlı Ermənistana ciddi təzyiq göstərilməsinin vacibliyini vurğulamışıq. Ermənistan tərəfi indi bu kimi spekulyasiyalarla özünün üç tərəfli bəyanata zidd addımlarını gizlətmək istəyir. Nazir vurğulayıb ki, üç tərəfli bəyanata əsasən Ermənistan hərbiçiləri qeyd şərtsiz Azərbaycan ərazilərini tərk etməlidirlər. Lakin biz hələ də görürük ki, Ermənistan tərəfindən Azərbaycan ərazilərində hərbiçilər yerləşdirməyə cəhd edilir. Hətta erməni valideynlər də buna etiraz edir. Övladlarının Azərbaycan ərazisinə göndərilməsinə etiraz edirlər. Valideynlər həmçinin övladlarının gecə vaxtı mülki nəqliyyat vasitələri ilə tikinti işləri adı altında Azərbaycan ərazilərinə yerləşdirilməsi cəhdlərindən danışırlar. Azərbaycan tərəfi bununla bağlı məlumatları aidiyyəti beynəlxalq qurumlara təqdim edib, deyə Ceyhun Bayramov əlavə edib.